Allah Teala Kur'an-ı Kerim'de Ehzab suresinin 66. ve 67. ayetlerinde buyurur. Bismillahirrahmanirrahim. يَوْمَ تُقَلَّبُ وُجُوهُهُمْ فِي النَّارِ يَقُولُونَ يَا لَيْتَنَا أَطَعْنَا الرَّسُولَ وَأَطَعْنَا اللَّهَ وَأَطَعْنَا الرَّسُولَ. Demeli, Allah Kur'an-ı Kerim'de böyle bir ayet buyurur. Cehenneme giden şəxslər kıyamet günü belə bir arzu arzulayacaklar ki, kaş biz Allah'a ve Resuluna itaat ederdik ve bu itaatin de semeresinde cehenneme yolumuz düşmezdi. Ramazan ayı fəzilət aydır, Ramazan ayı xeyir bərəkət aydır ve demek olar ki, yegane bir neçə günümüz var ki, həmin o günlərdə Allah Teala istisna eləyərək günahların bağışlanması için, insanın qəza və qədərinin dəyişməsi için durumlar yaradır. Dinimizdən bəllidir ki, insan həyatı bölünür iki hissiyə. İnsanın bir həyat hissəsi ona deyilir qəda-ül hətmi, ve diğer hissesine deyirler qada el-muallaq ve yaxud meşrut. İnsanın hayatının bir kismi hətmidir. Yani onu el dilinde alın yazısı ve yaxud tali, bəxt böyle kelimelerle ifade olunur. Ama şeriyette qada el-hətmi. Yani insanın yaşam tərzinin ki onun değişmesi mümkün değil. Necə yazılıbsa o cür nə də həyata keçməlidir. Yəni, insan neyir eləsin, həmin o yazıda heç bir dəyişiklik eləyə bilməz. İndi onun adını qoy, alın yazısı, qoy günlə bəxt, qoy tali, nə deyirsən de, məzmunca budursa, bu dəyişməz bir hissədir. Və eyni zamanda da insanın həyat tərzinin ikinci üzü o müəlləqdir, yəni buraxılıb insanın öz öhdəsinə. Eləyə bilər həmin o hissədə dəyişikliyi aparsın. İstər xeyrə calasın, istər də şərə calasın. Həyatımızın o müəlləq hissəsi ilə işin yoxdur ki, orada hər an dəyişikliyi aparmaq olar. Amma o qəza və qədərin dəyişməz hissəsi ki var, onu Allah Teala heç bir gün icazə vermir ki, orada hər hansı bir dəyişiklik geçsin, məgər ki, Qədir gecələrində. Qədir gecələrinin əhəmiyyəti də buradadır. Yəni, məscidə cəm olub, başa Quran qoyub, namaz qılmaq, Allaha yalvarmaq, tövbə diləmək, bunlar hamısı yaxşıdır, gözəl əməldir. Amma bunu ilə yanaşı və başlıca gəliş səbəbimiz olmalıdır ki, qəza və qədərimizi xeyrə dəyişməsini Allahdan istəyək. Çünki kifayət qədər hədislər var, peyğəmbər və əhl-i beytindən ki, qəza və qədər Qədir gecəsində əgər məndə həmin gecəyə şərt-i şurut ilə gəlibsə, həmin o gecədə eləyə bilər ki, öz taliyində dəyişikliyi aparsın. Yəni belə deyə Allah Teala qələmi verib insanın əlinə öz taliyini özün yazdır. Və çalışaq bu gecəni əhəmiyyət verib qəza və qədərimizin dəyişməsinə ibadət eləyək. O müstəhəb ilə əməllər ki, qardaş, İnşallah hamiyə çatdıracaq. O əməllər namazlardır, zikirlərdir, Qədir gecəsinin namazlarıdır, zikirlərdir. Onları eləməyə çalışmaq lazımdır ki, heç olmasa gələn Ramazan ayına qədər qəza və qədərimiz Allahın lütf mərhəməti ilə yazılsın və Allah Teala bizlərə rəhm eləsin. Mənim sözüm bugünlük bu qədər. Amma inşallah ikinci Qədir gecəsində geniş mövzu açacağım Allah'ın izniyle ki, əhya ne demektir ve niye göre biz əhya saxlamalıyıq? Bunun dəlili, sübutu Qur'an-ı Kerim'den inşallah bir 45 dəqiqə yaxın, bir saatda yaxın mövzumuz olacaq. Bugün müqəddimə olaraq inşallah yormayalım sizleri. Bugünü zikirlə, duayla, tövbeyle, Allah'a istiğfarla,
və təvəssülə keçirəyim ki, Allah Taala özümüzə gələn günləri xeyrə calasın. Peyğəmbər və Əhl-i Beytinə salavat zikr edəyək. Allahumma salli ala Muhammad və ali Muhammad. İnşallah məclisimiz Allahın izni ilə yavaş-yavaş başlasın. Elşən qardaş ağlarım.